Dünyanın gözü Bakıda, COP29'dayken biz de buradaki müşahidələrimizi ASTV Xəbər komandası olaraq bölüşməyə davam edirik. Demək, Azərbaycan bütün səsi az gələn dövlətlərin səsini dünyaya çatdırmağa davam edir. Məhz COP29 səsi az eşidilən dövlətlərin, xüsusilə iqlim dəyişikliyindən ən çox zərər görən, inkişaf etməkdə olan dövlətlərin səsinin yüksəlməsi ilə yadda qalacaq bir tədbir olacağı düşünülür. Elə bu məqamda mən müstəmləkəçilikdən əziyyət çəkən dövlətlərə diqqət çəkmək istəyirəm və elə yanımda da Konqo Respublikasının nümayəndəsi var və mənim ona məhz müstəmləkəçilikdən əziyyət çəkən ölkələrin COP29 ilə bağlı düşüncələri haqqında sual vermək istəyirəm. What do you think your state was colonialism center? So what do you think about COP29? Ok, d'abord je remercie l'Azerbaïdjan en tant que pays organisateur de la COP29. Ce que je pense de cet événement, cet grand événement, c'est que c'est une plateforme qui est très importante pour la majorité des pays et surtout des pays encore colonisés. Là, je fais allusion aux pays comme la Martinique, la Guyane. Donc, d'abord sur le plan de l'organisation, c'est vraiment à féliciter. 2 ans, je ne pouvais pas croire que l'Azerbaïdjan pouvait être à mesure ou dans les capacités d'organiser un événement de telle envergure. Vous voyez, donc vraiment c'est quelque chose de très important. Mais non, ça c'est une plateforme, comme je disais tout à l'heure, pour des pays qui sont encore colonisés, d'exporter leur voix, d'exposer ce qu'ils pensent au monde entier, puisqu'il y a la communauté internationale qui est là. Ils peuvent comprendre leurs doléances s'agissant de ce qui se passe, dans leur pays, de l'oppression qu'ils subissent. Donc c'est vraiment ça ce que je pense de la COP29 et en relation avec des pays encore colonisés, si je peux dire. Maintenant, concernant, puisque je suis ressortissant de la République du Congo, autrement dit Congo-Brazzaville, nous avons une grande réserve, ou je peux dire un poumon climatique pour sauvegarder ou contenir ce changement climatique avec la forêt équatoriale que nous avons au pays. Je pense que l'Azerbaïdjan devait encore collaborer dans le futur avec la République du Congo parce que je vois en avril dernier, ces coopérations-là avaient déjà pris forme. Donc je pense que cette coopération, si ça continue, surtout dans ce qui concerne le climat, ça serait quelque chose de très bénéfique, d'abord pour le Congo, pour l'Azerbaïdjan et pour le monde entier aussi. Donc en gros, c'est ce que je pense de cette COP29. Merci. Thank you very much. Demək, müsahibim İqnasi Lokaka, Konqo Respublikasının nümayəndəsi, məhz COP29-un möhtəşəm bir tədbir olduğunu və məhz Konqo Respublikası kimi müstəmləkəçilikdən əziyyət çəkən, öz təbii sərvətləri müstəmləkəçi dövlətlər tərəfindən istismar və talan edilən dövlətlərin səsinin yüksəlməsi üçün xüsusi rol oynadığını vurğuladı və bu kontekstdən COP29 kimi tədbirlərin sadəcə iqlim dəyişikliyi ilə mübarizədə yox, kolonializmlə də mübarizədə bu cür tədbirlərin artırılmasının vacibliyini vurğuladı. Konqo Respublikasının nümayəndəsi həmçinin ölkəsinin Azərbaycanla iqlim dəyişikliyi ilə mübarizədə və öz bildiyiniz kimi dünyada ən böyük ekvatorial meşələrdən bəziləri Konqo Respublikasına yerləşir və həmin meşələrin qorunması, xüsusilə də iqlim dəyişikliyi ilə mübarizədə Azərbaycanla əməkdaşlıq etməkdə maraqlı olduğunu vurğuladı. Belə mənim bu saata çatdıracaqlarım bunlar idi. Sözü yenidən sizə mərkəz studiyaya ötürürəm, lakin təbii ki, buradan növbəti saatlarda da çatdıracaqlarımız olacaq. Hələlik isə söz sizdədir, buyurun.